İşğaldan azad olunmuş Zəngilan rayonunun Ağalı kəndinə əhalinin ilk qrupunun köçürülməsi bu ayın 19-unda həyata keçiriləcək. Elə bu məqsədlə ilk Ağalı sakinlərinin ümumi sağlamlıq vəziyyətinin müəyyən edilməsinə başlanılıb. Belə ki, 41 ailənin sağlamlıq vəziyyətinin müəyyənləşdirilməsi üçün Masazır Ailə Sağlamlıq Mərkəzində onların ailə həkimləri tərəfindən müayinələri icra olunur. Proses 2 gün davam edəcək. Bu həkimlərlə yanaşı dər ixtisaslı həkimlər tərəfindən ultrasəs müayinəsi, elektrokardiografiya, fluoroqrafiya və laborator analizlər icra olunacaqdır. 30 ildən sonra, yəni ilk qayıdışımızdır, çox həyəcanlıyam. Yəni mən oradan çıxanda mənim 19 yaşım vardı da. İndi mən 48 yaşın içindeyim. Gör 30 il müddətində yəni ora qayıtmaq, yəni nasıl çox həyəcan var da.